Xoş gördük. ASTV-də vaxt iqtisadiyyat xəbərlərinin de studiyada Cavid Sadıqovdur. Öncə iqtisadi xülasə ilə başlayaq, daha sonra isə ətraflı. Zəngilan şəhərinin 2040-cı ilə də inkişafına dair baş planı təsdiqlənib. Bununla bağlı Başnazir Əli Əsədov qərar imzalayıb. Xatırladaq ki, Zəngilan şəhəri Vətən müharibəsində Azərbaycan ordusu tərəfindən 2020-ci il oktyabrın 20-sində erməni işğalından azad edilib. Dubai şirkətləri ilə üçüncü ölkələrdən Azərbaycana investisiyaların yatırılması istiqamətində birgə işlərin görüləcəyinə dair razılıq əldə olunub. Bu barədə İxracın və İnvestisiyaların Təşviqi Agentliyi məlumat yayıb. Məlumata görə Azərbaycan şirkətlərinin növbəti il Birləşmiş Ərəb Əmirliklərinə təşkil olunacaq İxrac missiyasında və Dubai şəhərində keçiriləcək Gulf 2024 beynəlxalq qida sərgisində vahid ölkə stendi ilə iştirak etməsi, Birləşmiş Ərəb Əmirlikləri şirkətlərindən ibarət nümayəndə heyətinin isə 2024-cü ildə Azərbaycana işgüzar səfər etməsi planlaşdırılıb. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyəti sərnişin daşımaya artan tələbatı ödəmək üçün Litvanın Getjet Airlines şirkəti ilə əməkdaşlıq sazişini imza atıb. Bununla da aviaşirkət tarixində ilk dəfə 3 Airbus A320 təyyarəsinin qısa müddətli lizinginə dair müqavilə imzalayıb. Lizing təyyarələrindən İstanbul, Dubai, Milan, Viyana, Almatı, Astana və digər marşrutlarda istifadə edilməsi planlaşdırılır. Ötən həftənin yekunlarına görə Amerika Birləşmiş Ştatlarının kommersiya neft ehtiyatları 1 milyon 347 min barel artaraq təxminən 422 milyon 467 min barel təşkil edib. Amerika Neft İnstitutu isə Birləşmiş Ştatlarının kommersiya neft ehtiyatlarının 1 milyon 601 min barel artacağını proqnozlaşdırır. Xatırladaq ki, Amerika Birləşmiş Ştatlarının neft ehtiyatları haqqında məlumatlar dünya bazarında qiymətlərə əhəmiyyətli dərəcədə təsir edir. İndi isə təfərrüatlara. Sabahdan Milli Məclisdə 2024-cü ilin dövlət büdcəsi haqqında qanun layihəsi müzakirəsi başlayır. Layihə əvvəlcə Parlamentin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin iclasında birinci oxunuşda müzakirə olunacaq. Noyabrın 6-sında isə büdcə zərfinə daxil olan qanun layihələri gənclər və idman, əmək və sosial siyasət, aqrar siyasət, regional məsələlər, təbii ehtiyatlar, energetika və ekologiya komitələrinin birgə iclasında müzakirəyə çıxarılacaq. Qeyd eləyək ki, gələn il dövlət büdcəsinin gəlirləri 34 milyard 173 milyon, xərcləri 36 milyard 763 milyon müəyyən edilib. Mərkəzləşdirilmiş gəlirlər 33 milyard 340 milyon, yerli gəlirlər 773 milyon, mərkəzləşdirilmiş xərclər 35 milyard 985 milyon, yerli xərclər isə 782 milyon manat məbləğində qiymətləndirilib. Mərkəzi Bankın İdarə Heyətinin qərarı ilə 3-4 dərəcəsi 9%-dən 8,5%-ə, faiz dəhlizinin aşağı həddi 7,5%-dən 7%-ə, faiz dəhlizinin yuxarı həddi isə 10%-dən 9,5%-ə indirilib. Bu barədə Mərkəzi Bankda keçirilən mətbuat konfransında məlumat verilib. Bildirilib ki, qərarın verilməsi zamanı inflyasiyaya təsir edən xarici və daxili amillərin dəyişimi, eləcə də valyuta bazarında təklifin tələbi əhəmiyyətli üstələməsi nəzərə alınıb. Həmçinin əlavə edilib ki, pul siyasətinə həsr edilmiş ötən iclasdan bəri illik inflyasiya tempinin azalma meyli davam edib. 2023-cü ilin sentyabrında illik inflyasiya 5,1% səviyyəsinə düşüb. Bakıda 7-ci Beynəlxalq Bankçılıq Forumu başlayıb. Etibarlı, təhlükəsiz və dayanıqlı bankçılıq mövzusunda keçirilən forum Azərbaycan Banklar Assosiasiyası, Azərbaycan Mərkəzi Bankı, İqtisadi İslahatların Təhlili və Kommunikasiya Mərkəzinin təşkilatçılığı ilə keçirilir. Beynəlxalq Bankçılıq Forumu Bakıda hər il keçirilən və regionun iki ən nüfuzlu bank maliyyə sektoruna əhatə edən tədbirlərdən biridir. Bu tədbir maliyyə bank sahəsində tənzimləyici və nəzarət orqanlarının rəhbərlərini, kommersiya banklarının və maliyyə sektorunun digər iştirakçılarının yuxarı menecmentini, yerli və xarici biznes və ictimai təşkilatların rəhbərlərini birləşdirir. Həmçinin xarici ölkələrin Azərbaycandakı səfirliklərinin, akademik dairələrinin nümayəndələrini, maliyyə və bankçılıq sahəsinə aid məhsul və xidmətlər təklif edən xarici və yerli şirkətlərin iştirakçılarını və digər maraqlı tərəfləri də bir araya gətirən məkandır. Forumda bildirildi ki, yaxın vaxtlarda Mərkəzi Bank maliyyə sektorunun inkişafı ilə bağlı strategi üzərində işləri tamamlamaq üzrədir. Bundan başqa noyabrın 9-undan ölkədə ödəniş xidmətləri və ödəniş sistemləri haqqında qanun qüvvəyə minəcək ki, bu da maliyyə bazarlarında canlanmaya səbəb olacaq.
9 noyabrdan sonra artık maliye bazarlarında net ve ödeniş krisinin formalaştırılması istiqamətində fundamental tədbirlərə başlayacaq. Mərkəzi Bank bu iklimdə həm banklar asasiyası və digər asasiyaların birgə məhz ölkəmizdə füsus tənzimləmə rejiminin formalaşdırılması istiqamətində çalışır və qısa müddət ərzində füsus tənzimləmə rejiminin formalaşdırılması istiqamətində işlərimiz tamamlanacaqdır. Vurğulandı ki, Apple Pay və Google Pay vasitəsilə ödənişlərin aktivləşdiyi ilin 9 ayında token əməliyyatlarının həcmi 2 milyard manata çatıb. Məlum oldu ki, postterminalla aparılan əməliyyatlarda token ödənişlərinin payı 27% olub. Böyük qaydışa dair birinci dövlət proqramının reallaşdırılmasına özəl sektorun cəlb edilməsi də müzakirə olundu. Böyük qaydışla bağlısı da bir rəqəm mən demək istəyirəm ki, təsəvvür edin ki, indi dövlət qurumları tərəfindən böyük qaydışda 32 milyard manatın üzərində tələb qoyulub 26-cı ilə qədər. Azərbaycan dövləti bunun 26-cı ilə qədər 22 milyarddan bir qədər artığını deməli nəzərdə tutur ki, dövlət büdcəsindən ayırsın. Ortada təxminən bir 8 milyarda qədər fərq yaranır, bir aşağı yuxarı. Və bu 8 milyard manat vəsait daha çox arzu olunandır ki, özəl sektorun üzərindən böyük qaydışda xərclənsin. Qarabağın yaşıl enerji cənnətinə çevrilməsində bank sisteminin də xüsusi rolu olacaq. Biz inkişaf ilə yanaşı artıq Qarabağda başladığımız yaşıl enerji və yaşıl iqtisadiyyatın inkişafı prinsiplərini artıq bank sektorunun fəaliyyətinə daxil etmişik və qarşıdakı dövrdə də bu fəaliyyətimizi aktiv şəkildə genişləndirəcəyik. Bankçılıq forumunun keçirilməsində məqsəd qlobal miqyasda bank maliyyə sektorunda rəqəmsallaşma proseslərinin, innovativ maliyyə texnologiyalarının tətbiqi trendlərinin, həmçinin iqtisadiyyatın nağdsızlaşdırılması ilə bağlı çağırışların və təşəbbüslərin müzakirəsinə şərait yaratmaqdır. Rövşən Əliyev, Xalid Əliyev, Rövşən İlyasov, İqtisadiyyat Xəbərləri. Avrozonada inflyasiya zəifləyir. Ötən ay göstərici 2,9% olub. Bu da ciddi azalma hesab edilir. Avropa Statistika Ofisi Avrostatın məlumatına görə vahid valyuta məkanında inflyasiya sentyabrda 4,3%, avqustda isə 5,6% təşkil edib. Başqa sözlə, son 2 ayda təxminən yarabayara azalaraq 2 illik minimuma enib. Avropa Mərkəzi Bankının inflyasiya həddi isə 2% olaraq qalır. Avronun möhkəmlənməsinin başlıca səbəbi son bir ildə enerji daşıyıcılarının təxminən 11% ucuzlaşmasıdır. Çində iqtisadi fəallıq azalır. Bu reyting agentliklərin oktyabr ayı ilə bağlı göstəricilərində də öz əksini tapıb. Bəs geriləmənin səbəbi nədir? Aylıq geriləmə Pekinin uzunmüddətli strategiyasına necə təsir göstərəcək? Cavabı növbəti video materialda. Çin 4-cü rübə zəif iqtisadi göstəricilərlə başlayıb. Ölkədə sənaye istehsalı oktyabrda ciddi sürətdə geriləyib. Halbuki istər yerli, istərsə də xarici ekspertlərin sentyabrdakı proqnozu müsbətidir. CAEX-in və Standard & Poor's təşkilatlarının birgə araşdırmasına görə, ötən ay iqtisadi fəallıq indeksi 49,5 olub. Sentyabrda isə göstərici 50,6 idi. Xatırlatmaq yerinə düşər ki, indeksin 50-dən aşağı olması geriləmə, yuxarı olması isə inkişafı göstərir. Geriləmənin səbəbləri isə ölkə xaricində tələbatın azalması nəticəsində ixracatın aşağı düşməsi ilə bağlıdır. Qeyd edək ki, artıq 3 aydır ki, Çin müəssisələrinə xaricdən edilən sifarişlərin həcmində azalma müşahidə olunur. Çin iqtisadiyyatında canlanma əlamətləri mövcuddur, lakin ciddi inkişaf üçün əsaslı baza yoxdur. Yerli və xarici bazarda tələbat aşağıdır, müəssisələr gözləmə mövqeyindədir. Aylıq statistik göstəricilər nisbətən kiçik olsa da, ekspertlər Çin iqtisadiyyatının gələcəyi ilə bağlı bədbin proqnoz vermirlər. Baş ofisi Vaşinqtonda yerləşən Qlobal İnkişaf Mərkəzi Təşkilatının tədqiqatları da buna sübutdur. Təşkilatın hesablamasına görə 2050-ci ilə də Çində sənaye sektorunda işləyənlərin sayı ciddi şəkildə artacaq. Proqnoza görə yaxın 30 il ərzində dünya üzrə sənayedə işləyənlərin 43% bu ölkədə cəmləşəcək. Çin sənayenin inkişaf etdiyi az sayılı ölkələrdən olacaq. Halbuki qlobal miqyasda sənaye sayəsində iş yerlərinin sayı azalmağa doğru gedir. Vüqar Ələsgərov, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri.
Avropa Hava Navigasiyasının Təhlükəsizliyi Təşkilatı Eurocontrol İstanbul Hava Limanını Avropanın ən işlək aeroportu seçib. Bu barədə Türkiyənin Nəqliyyat və İnfrastruktur Nazirliyi məlumat yayıb. Təşkilat tərəfindən 2023-cü ilin 43-cü həftəsi üzrə aparılan hesablamalara görə hava limanı gündəlik 1378 səfərlə Avropanın ən çox təyyarə qəbul edən aeroportu olub. 2022-ci ildə isə daxili uçuşlardan 14 milyondan, beynəlxalq xətlərdən isə 46 milyondan çox sərnişin istifadə edib. Daxili xəttdə 200 min tondan artıq, beynəlxalq xəttdə isə 3 milyon tona yaxın yük daşınıb. Qeyd eləyək ki, İstanbul Hava Limanı 2018-ci ildə istifadəyə verilib, illik 200 milyon sərnişinə xidmət etmək gücündədir. Dünyanın 3-cü ən böyük aeroportunun 76,5 kvadrat kilometr sahəsi, 396 təyyarə parklama yeri, 6 uçuş enməz olağı, 4 terminalı var. Gələn ilin ilk rübündə bütün stansiyalarda olan ümumən 500-dən artıq turniketdə QR bilet sistemi tam tətbiq olunacaq. Bu açıqlamanı Bakı Metropoliteni Qapalı Səhmdar Cəmiyyətinin sədr müavini Hidayət Məmmədov deyib. Bildirilib ki, QR bilet ödəmə sisteminin tətbiqi ilə bağlı mövcud ödəniş aparatları, turniketlər uyğunlaşdırılmalı və ya ona uyğun quraşdırılmalıdır. 2019-cu ildə əsas işlər demək olar ki, yekunlaşdırılıb. 2020-ci ildə iki stansiyada texniki sınaq işləri də uğurla aparılıb. Lakin pandemiya dövründə obyektiv səbəblərdən işlər təxirə salınsa da ilin sonuna qədər bütün işlər tamamlanacaq. Onun sözlərinə görə QR bilet satışı ilə yanaşı digər münasib ödəmə üsullarının tətbiqi də reallıqdadır. Bu istiqamətdə fəal iş aparılır. Yeni tikirlərdə kommunal xidmətlərin göstərilməsi qaydalarına dəyişikliklər edilib. Oktyabr ayından sonra tikilən evlərin tikintiyə icazə sənədi olmadığı halda həm fərdi, həm də qeyri-yaşayış evləri elektrik, istilik enerjisi, qaz və su təchizatı şəbəkələrinə qoşulmayacaq. Sənədsiz evlərlə bağlı yeni qayda əmlak bazarına necə təsir edəcək cavabı sürətdə. Oktyabrın 1-dən sonra ölkədə bütün fərdi və qeyri-yaşayış evlərinin tikintisi Şəhər Salma və Arxitektura Komitəsindən alınan icazə sənədi əsasında aparılmalıdır. Yeni qərarın vətəndaşlar üçün ciddiyyəti onunla bağlıdır ki, həmin sənəd olmadan mənzillərin kommunal xidmətlərlə təchizatı mümkün olmayacaq. Yəni kim ki qanunvericiliyin tələblərinə uyğun şəkildə o prosesi keçməyibdir, onun kommunal infrastruktura qoşulması, əlçatanlığı mümkün deyil. Qərar oktyabr ayından əvvəl tikilən sənədsiz fərdi və qeyri-yaşayış evlərinə aid deyil. Bu deməkdir ki, bundan sonra vətəndaş ilk növbədə torpağın çıxarışını əldə etməlidir. Daha sonra Şəhər Salma və Arxitektura Komitəsinə və rayon icra hakimiyyətinə tikinti üçün layihə təqdim olmalıdır. Layihə təsdiqləndikdən sonra tikintiyə başlanıla bilər. Ekspertlər hesab edir ki, bu torpaq bazarına təsirsiz ötüşməyəcək. Çünki artıq vətəndaşlar sürətli şəkildə sənədsiz torpaq sahələrindən imtina edəcəklər. Bu sənədli torpaq sahələrinin qiymətinin artımına təsir göstərəcək ki, nəticə itibarilə torpağın dəyərinin artımı tikintidə xərc istiqamətində, portfeldə torpağın payının artımına və yekunda maya dəyərinin artımına gətirib çıxarır. Qeyd edək ki, dövlət başçısının fərmanı ilə Cinayət Məcəlləsinə edilən dəyişikliklərə görə cəza tədbirləri də nəzərdə tutulub. Belə ki, oktyabrın 1-dən tikintisinə icazə tələb olunan, lakin icazə alınmadan tikilməkdə olan və ya tikilmiş tikinti obyektlərinin təbii qaz, su, kanalizasiya, elektrik, istilik enerjisi təchizatı, müəssisələrinin vəzifəli şəxsləri tərəfindən mühəndis kommunikasiya təminatı sistemlərinə qanunsuz qoşulmaya görə 2000 manatdan 4000 manata dək miqdarda cərimə nəzərdə tutulub. Cərimə ilə yanaşı belə halların baş verdiyi təqdirdə 3 ilə dək müddətə müəyyən vəzifə tutma, müəyyən fəaliyyətlə məşğul olma hüququndan məhrum edilməklə 3 ilə dək müddətə azadlığın məhdudlaşdırılması və ya 2 ilə dək müddətə azadlıqdan məhrum etməklə cəzalandırmada tətbiq olunacaq. Əli Rızayev, Könül Məmmədova, İqtisadiyyat Xəbərləri. Sıra gəldi qaynar xəttimizə. Hörmətli tamaşaçılar, qaynar xəttimiz 051-511-1956 nömrəsidir. Bu nömrəyə zəng eləyib qarşılaşdığınız hadisələr, mövzular, təklif və iradılarınız barədə məlumat verə bilərsiniz. Eyni zamanda WhatsApp və Telegram hesabımız vasitəsilə də bizimlə əlaqə yaratmaq mümkündür. Hörmətli tamaşaçılar, efirimizi Tofiq Abbasovun təqdimatında əsas məsələ verilişi davam etdirir. İzləməyi unutmayın. İqtisadiyyat xəbərlərini izlədiniz. Diqqətiniz üçün təşəkkürlər.